Biləsuvarda kənd təsərrüfatı məhsulları istehsalçıları sahələrdə faizlıq dənli bitkilərin yemləmə gübrələrini artıq yekunlaşdırmaq üzrədir. Yanvar ayından bu günədək Agroservis açıq səhmdar cəmiyyətinin rayon bölməsindən 1144 ton gübrə satışı həyata keçirilib. Əkin sahələrinin yemləmə gübrələrinə tələbatını vaxtında ödəmək üçün Agroservis açıq səhmdar cəmiyyəti mövsüm qabağı rayon bölməsinin anbarlarını kifayət qədər amonyum nitrat gübrəsi ilə təmin edib. Yanvar ayından bu günədək mülkiçilərə 215 ton netroamfos, 255 ton amfos, 674 ton amonyum nitrat gübrəsinin satışı həyata keçirilib. Artıq bir neçə gündür azot səpinin işlərinə başlamışıq öz yerlərimizdə. Dövlətin verdiyi kartlardan cəmərəli istifadə edirik. Vaxtında 100% azotumuzu indi çıxardırıq. Gətiririk texnikalar vasitəsilə səpinin işlərimizi görürük. Zəhmətimiz yerdə qalmayacaq. E, verdiğimiz gübrələr azotlar e, inşallah vaxtında öz bəhrəsini verəcək. Mahsulumuz boldu. İndi azot çapını başlayıb hər hektara 150 kq azot çapiri. Azı hektara 3 ton məhsul gözləyirəm. Biraz da çox olar. Bu ildən gübrələrin əldə edilməsində yenilik var. Dövlət başçısının yeni imzaladığı fərmana əsasən fermerlər mineral gübrələri alarkən dəyərin bütünlükdə 100% hissəsini fermer kartı ilə ödəyə bilər. Bugün edəkse fermer gübrənin yalnız 30 faizini nağd şəkildə ödəməli idi. Prezidentin sərəncamı biləsuvar mülkiyyətçiləri tərəfindən çox alqışla qarşılandı. Mən özüm də təcrübəmə əsaslanıb deyə bilərəm ki, bu üsul e, mülkiyyətçilər üçün tam əlverişli şərait yaradır ki, öz mineral gübrəsinin götürüb aparıb öz sahələrinə versinlər. Hazırda sahələrdə payızlıq dənli bitkilərin 95 faizindən çoxunda gübrə səpinə başa çatıb. Çiyid səpininə hazırlıqla əlaqədar gübrə anbarından fermerlərə toxumla birlikdə səpin üçün 255 tondan çox amofos gübrəsi satılıb. Qeyd edək ki, bu ilki taxıl məhsulu üçün ötən ilin payızında rayon üzrə 34845 hektar sahədə dənli bitkilər əkilib. Pərvane Əliyeva, Samir Qurbanov, Zahid Aydın oğlu, Biləsuvar